komandirlerimize, herkesine uzun ömür can sağlığı diliyorum. Allah Ali Başkomandanımıza uzun ömür can sağlığı versin ki bizim 30 illik həsrətimizi sona çatdırdı. Bütün torpaqlarımız işğaldan azad oldu. Cənab Prezidentimizə çoxlu-çoxlu təşəkkürlərimi bildirirəm. Çox sağ olun, var olun. Tarix boyu bu torpaqlar yetişdirdiyi igid ərənlərlə tanınıb. İkinci Qarabağ müharibəsində biz buna bir daha şahid olduq. Yaşından asılı olmayaraq, vətən anadır deyənlər bu torpaqları necə sevmək lazım olduğunu amiyə göstərdi. Həmin qəhrəmanlardan biri də Cəlilabad rayon sakini 18 yaşlı Ağalar Əliyevdi. O, may ayında hərbi xidmətə yollanıb, daha sonra isə cəbhə zonasına gedib. Ağalar bir sıra ərazilərin azad olunmasında böyük şücaət göstərib. O, oktyabrın 15-də yaralanıb və çoxlu qan itirib. Biz də öz növbəmizdə yaşı az, igidliyi ilə isə dastan yazan bu qəhrəmanımıza Allahdan şəfa diləyirik. Sizlər var olun ki, bu xalq, bu millət də daima var olsun.